Müdafiə Nazirinin təsdiq etdiyi 2021-ci il üçün hazırlıq planına əsasən oktyabrın 25-dən hərbi hissədə hərbi təlim toplanışı keçiriləcək. Qala TV Qafqazinfo-ya istinadən xəbər verir ki, ehtiyatda olan bir qrup hərbi vəzifəlilərin cəlb olunacağı təlim toplanışında əsas məqsəd onların döyüş hazırlığının səviyyəsini, bilik və bacarıqlarını artırmaqdır. Təlimdə hərbi vəzifəlilər əvvəllər qazandıqları döyüş vərdişlərini, hərbi ixtisaslarını və təcrübələrini təkmilləşdirməklə yanaşı, ordumuzda olan müasir silahlar, hərbi texnika nümunələri ilə yaxından tanış olmaq, onların istismar qaydalarını öyrənmək imkanı əldə edəcəklər. Təlim toplanışı noyabrın 6-sına dək davam edəcək. Ailə qurandan sonra Türkiyədə yaşamağa başlayan aktrisa Cəmilə Tağzadədən xəbər var. Aktrisa Instagram hesabında yeni fotolarını paylaşıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Fotolara çox sayılı bəyəni gəlib. Qeyd edək ki, Cəmilə Tağzadə 2017-ci ildə ailə qurub və İstanbula köçüb.